Salam Tehranı xanım. Salam. Axşam yeməyi menyumuzda nə var? Bugün bizdə menyuda axşam yeməyinə ispanaqlı fincan var. Lazım olan ingredientlərimiz ispanaq, un, yumurta. Yumurtanın ağı ayrı-ayrı qatırıq, sarısıdır, ağıdır, parmezan peyniri, holland peyniri, supersun yağımız, qabartma tozudur, süt, duz, istiyotdur. Deməli, öncə biz başlayırıq yumurtanın ağından. 5 yumurtanın ağıdır, əlavə edirik qaba, onu ayrıca mikserlə çalmaq lazımdır. Və yumurtamızın ağını çaldıq, bitirdik. Qoyuruq kənara və keçirik digər ingredientlərimizə. Bura yumurtanın sarısını qatırıq. Unumuzu əlavə edirik. Süd qatırıq. Qabartma tozu qatırıq. Sağlamlığa faydaları saymaqla bitməyən ispanağı başqa hansı yeməklərdə istifadə edirsiniz? İspanaqdan salat düzəltməyi sevirəm, ruletlərdə istifadə edirəm, soba ruletlərində. Ümumiyyətlə, çox bəyənirəm, çox sevirəm, çox faydalı qidadır. Duzumuzu, istiotumuzu da əlavə etdik və çalırıq. Bunu mikserlə çalmırıq. İndi isə pendirlərimizi əlavə edirik. Pendirdən biraz saxlayırıq ki, sonda üzərinə səpək. Parmesan pendirimiz. Holland pendirimiz. Və ən əsas ispanağımızı əlavə edirik. Və qarışdırırıq. Biraz qarışdırdıqdan sonra yumurtanın ağını da əlavə edə bilərik artıq. Daha çox hansı ət məhsulları ilə yemək hazırlayırsınız? Daha çox üstünlük verirəm ölçüsü kiçik olan heyvanların ətinə, yəni xüsusilə uşaqların menyusunda. Çünki nə qədər heyvanın bədən ölçüsü, uşağın bədən ölçüsünə daha uyğun olsa, o uşağa daha faydalı olur. Məsələn, quzu ətindən çox istifadə edirəm. Quş ətlərindən çox istifadə edirəm. Yumurtamızın ağını da qatdıq. Qarışdırırıq. Və demək olar ki, qarışığımız artıq hazırdır. Tehranə xanım, sizcə, super ana hansı üstün xüsusiyyətlərə malik olmalıdır? Məncə, super ana ailədə proporsiyaları saxlamağa bacarmalıdır. Yəni, həm qadın olmağı bacarmalıdır, həm ana rolunda doğru çıxış etməyi bacarmalıdır. Yəni, zamanını elə düzgün ayırmalıdır ki, həm özünə zaman ayıra bilsin, həm həyat yoldaşına, həm uşaqlarına. Qarışığımız hazırdır. Soba üçün qabımızı götürürük və qarışığı bu qabın içərisinə əlavə edirik. Duzumuzu əlavə edirik. İstiyot, duz. Yəni, öncə qatdıq deyə qatmaya da bilərsiniz. Kim ki əlavə istəyir qatmaq, qata bilər az miqdarda. Yağımızı. Sadəcə belə içərisinə qoyuruq.
özü sobada əriyəcək. İstədiyiniz miqdarda əlavə edə bilərsiniz. Və üzərinə peyniri səpirik. İndi isə keçək ənənəvi sualımıza. Bəs sizə görə, Super Ananın menüsunda nə əski olmur? Məncə, Super Ananın menüsunda mütləq bol tərəvəzlər olmalıdır, meyvələr bol olmalıdır, daha çox bişməmiş qıdalar çox olmalıdır, ədviyyatlar bol olmalıdır. Pendirimizi də səpdik. Və sobaya yerləşdiririk. Sobanı artıq qızdırmışam 180 dərəcə temperaturda. Və bişməsini gözləyək. Və ispanaqlı fincanımızın çox gözəl qoxusu gəlir. Deyəsən bişib gedək, baxaq. Bəli, hazırdır. Buyurun, nuş olsun.